Salam, hər vaxtınız xeyir olsun. Bugün ən asan üsulla çox ləzzətli Napoleon tortu hazırlayıram. Öncə 480 qram unun üzərinə yarım çay qaşığı duz əlavə edib qarışdırırıq. Ardından masaya əlavə edib yayırıq. Üzərinə 250 qram kereyağ əlavə edib xırda-xırda doğrayıb əlimizlə ovuruq. Qaba 200 qram xama və 1 ədəd yumurta əlavə edib qarışdırırıq. Üzərinə yarım çay qaşığı soda və 1 xörək qaşığı sirkə əlavə edirik. Unlu qarışımı üzərinə əlavə edib gördüyünüz formada xəmir hazırlayırıq. Xəmirə uzun forma verib 10 hissəyə ayırıb kündələyirik. Kündələrin üzərini streçləyib 1 saat soyuducuda saxlayırıq. Sonra pergament kağızın üzərində oxluqla açırıq. Üzərinə çəngəllə dərəklər açıb 190 dərəcə istəyilmiş sobada 10 dəqiqə üzəri azca qızarana dək bişiririk. Korclar pişdikdə isti halda kənarlarını kəsirik. Hazırladığım korcların diametri 26 cm-dir. Krem üçün 300 qram otaq hərarətində yumuşalmış kereyağını mikserlə ağranadək çalırıq. Üzərinə 450 qram otaq hərarətində olan qatlaşdırılmış südü hissə əlavə edib qarışdırırıq. Kremi hazırlayarkən mütləq diqqət edin ki, yağ və qatlaşdırılmış südün hərarəti eyni olsun. Əks halda krem çürüyə bilər. Krem hazır olduqda korcları bir-bir əlavə etməklə tortu yığırıq. Korcların kenarından kalan hisseleri elimizle üyüdüp tortu bezeyirik. Ve tortumuz hazırdı. Soyuducuda 4-5 saat saxlayıb servis edə bilərsiniz. Bu reseptlə bir neçə gün qalsa belə yumuşalmayan, inanılmaz ləzzətli Napoleon tortu alınır. Hazırlayacaq hər kəsə nuş olsun. Videonu bəyəndinizsə like edib kanala abunə olmağı unutmayın. Dəstək olan hər kəsə öncədən təşəkkür edirəm. Sağlıqla qalın.